Selam, hər vaxtınız xeyir, değerli izleyiciler. Kanal 13 internet televiziyasının efirinde Cavid Cabbarlı'nın təqdimatında yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında hər birinizi xoş gördük. Bugün biz vətəndaş cəmiyyətinin əsas hissəsi olan qeyri-hükumət təşkilatlarının fəaliyyəti barədə müzakirələr aparacaq. Bunun için studiyamıza qonaqları dəvət eləmişik. Mən qonaqları təqdim edirəm. Məndən sağda oturan qonağımız Vətəndaşların Əmək Hüquqlarının Müdafiəsi Liqasının sədri və eyni zamanda QHT-lərə Dəstək Şurasında Hüquq və Monitoring Komissiyasının üzvü Sahib Məmmədli və məndən solda oturan fəaliyyətini dayandırılmış Media Hüquq İnstitutunun koordinatoru Xalid Aliyev. Hər ikiniz xoş gəlmişsiniz. Müzakirələrə qatıldığınız üçün təşəkkür edirik. Sahib bəy, ilk sualı mən belə qoymaq istəyirəm. Son 5 ildə qeyri-hükumət təşkilatlarının fəaliyyətini qısa necə analiz edərdiniz? Son 5 ildə həm qeyri-hükumət təşkilatlarına dövlət dəstəyi artıb. Məsələn, müqayisə üçün deyim ki, son 13-cü ilin statistikasını götürəndə, niyə 13? 13-dən sonra açıqlanmır təəssüf ki. 13-cü ilin statistikasını götürəndə hökumət fondlarının və yaxud dövlət büdcəsinin və yaxud daxili donorların verdiyi vəsaitin həcmi o vaxt ki, manatın dollara nisbəti də bilirsiniz. Yaxşı idi. 43 milyon manat təşkil eləmişdi. Məsələn, müqayisə eləyək ki, həmin ili elə xarici donorların yardımı 23 milyon dollar idi. İndi 23 milyon... Bu 43 milyon hansı dövrə həyat edirdi? Yani yalnız 13-cü ildə. Bir ilin ərzində. Burada indi əlbəttə bu o 43 milyonun içərisində hökumətin bəzi qeyri-hökumət təşkilatlarına ayırdığı birbaşa subsidiyalar vardı. Məsələn, yaradıcılıq təşkilatları var. Onlara birbaşa 96-cı ildən Milli Məclisin qərarı var birbaşa. Məsələn, bu Yazıçılar Birliyi idi, nə bilim Bəstəkarlar İttifaqıdır və s. Bu var. Ondan sonrasına müxtəlif fondlar var da bizdə. Gənclər fondu var. Prezident yanında qeyd edilən dövlət dəstəyi şurası var. Yəni, hamısını bir yerə toplayanda 43 milyon. 43 milyon o vaxt 60 milyona yaxın bir məbləğ eləyirdi. Yəni, bu və 65-35 nisbətində idi xarici maliyyələşmə ilə Azərbaycan dövlətinin maliyyələşmə. Bu baxımdan deyək ki, yəni, bu 5 il bundan qabaq belə deyildi. Həmiş, yəni, olub, yəni, 5 il bundan Dövlət Dəstəyi Şurası, onu artıcaq, Gənclər Fondu, onu artıcaq, Kivlərə Dövlət Dəstəyi Fondu və s. Bu yandan baxanda, əlbəttə ki, bu müsbət bir hal kimi qiymətləndirməliyik. O, birisi tərəfdən götürəndə, deyək ki, bir neçə qanun qəbul olunur, hansı ki, qeyri-hökumət təşkilatları özləri, əvzəlləri ilə hazırlayıblar. Milli məsələn, bu ictimai iştirakçılıq haqqında qanundur. Ondan əvvəl, məsələn, könüllü fəaliyyət haqqında qanunda onun ilk draftını da mən hazırlamışdım. Hansı ki, başqa bizim olan məkanda bunlarda bu qanunları hələ qəbul edə bilmirlər. Sosial sifarişlər haqqında qanunu hazırladıq Milli Məclisdədir. Sonra sosial xidmət haqqında qanun qəbul olundu. Təbii, bu birbaşa QHT-lərə aid deyildi, amma həm də QHT-lərə aid idi. Bu məsələnin pozitiv tərəfi, əgər bu son dövrü götürsək, ki bu dəyişikliklər baş verir. Amma eyni zamanda bizim xoşumuza gəlməyən dəyişikliklər də baş verir. Bu məlum hadisələrdən sonra ki, hansı ki, Maliyyə Monitorinq Komissiyası, bu bilirsiniz Azərbaycan Transmilli Cinayətkarlıq və Cirli Pulların Yuyulması üzrə BMT Konvensiyasının iştirakçısıdır. Onun bir mexanizmi var bu pullara nəzarət üzrə. Maliyyə Monitorinq Komissiyası. Onların fiksə elədilər ki, Azərbaycan üzərindən pullar dövr eləyir, gedir və s. Ondan sonra sərtləşmə prosesi başladı. Və təbii, indi məsələ necədir? İndi Azərbaycan QHT-lərinin xarici donorlarının qrantlarından legal çıxışı məhdudlaşıb, qanunvericiliklə məhdudlaşıb. O burada biz mövzunu qayıdacaq. Mən özür istəyirəm, Xalid bəyə belə sual verməsəm. Xalid bəyə, siz sahib bəyin dediyi fikirləri eşitdiniz. Bu nə qədər razısınız bu fikirlərdən və eyni zamanda əlavə eləyək ki, siz həm də 2014-cü ildə rəhbərlik elədiniz, yəni təşkilat artıq fəaliyyətini dayandırıb. Bu nə ilə bağlı idi? Mənim rəhbərlik elədim yox, davamlı olaraq çalışdığım təşkilat fəaliyyətini dayandırmaq zorunda qalıb. Mən ümumilikdə son 5 ilə baxsaq, daha doğrusu son 5 ilə baxsaq, belə deyərdim ki, Azərbaycan müstəqillik qazanandan bu yana, ümumiyyətlə Azərbaycanda QHT-lərin fəaliyyətə başlamasından bu yana, son 5 ili mən bu sahənin ağır dövrü kimi qiymətləndirə bilərəm.
Məlumdur ki, bu 5 il ərzində Azərbaycanda fəaliyyət göstərən, real fəaliyyəti olan, doğrudan da vətəndaş cəmiyyətinə çox böyük töhfələr verən qeydlərin demək olar ki, hamısı fəaliyyətini dayandırmaq zorunda qalıb. Bundan əlavə bir neçə hüquq müdafiəçisi həbs olunub. Son bir ildə onlar azadlığa çıxıblar. Demək istəyirəm ki, qeydlərin fəaliyyəti üçün 2011-12-ci ildə mövcud olan əlverişli iş mühiti ondan sonraki illərdə tamamilə qapadılıb. Biraz öncə Sahib bəyin də dediyi kimi, qeydlərin əsas maliyyə mənbəyi olan xarici donorlara çıxış imkanları tamamilə qapadılıb. Mən ümumilikdə son 5 ili Azərbaycan müstəqilliyi tarixində QHT-lərin ən ağır dövrü kimi təsəvvür edir. Sizcə, media hüququnun üstünü niyə fəaliyyətini dayandırdı? Əslində dayandırmayıb. Media hüququ institutu da və Ədliyyə Nazirliyində ya vergi orqanlarında fəaliyyətini donduran QHT-lərin də hamısı fəaliyyətini davam elətdirir. Hətta deyək, reportyorların azadlığı və təşkilatı emin və eyni zamanda deyək, Media Hüquqları İnstitutu da fəaliyyətini tam bilmirəm hansı həcmdə, amma davam elətdirir. Məsələn, mən indi Cenevrədən gəldim. İnsan Hüquqları Komitəsində Azərbaycanın mülki və siyasi hüquqlara dair belə deyək, paktın icrası üzrə 4-cü dövrə hesabatına baxırdı. Orada verilən alternativ hesabatların içərisində Media Hüquqları İnstitutu da vardı. Bu nədir? Fəaliyyətdir. Yəni, QHT-nin başqa nə fəaliyyətdir? QHT yol çəkmir, QHT, nə bilim, zavod tikmir. QHT-nin işi budur da. Deməli, işmə... Vətəndaş cəmiyyətindən işləmək. Yəni, hesabatlar hazırlama... Sizdə bu hesabat var mı, belə bir hesabat? Yox, hesabat, Sahib bəy başqa bir şey dedi. Yəni, bizim təşkilat güya fəaliyyət göstərir, hesabat hazırlayır və harasa təqdim edir. Yəni, siz elə deyirsiniz, şəkildə deyirəm ki, 2014-cü ildən bu yana, yəni bu təşkilat, öncə deyim ki, 2001-ci ildə yaranıb. O dövrdən bəri mən orada davamlı olaraq çalışmışam və tamamilə qəti şəkildə, yəni Sahib bəyin dediyin yalanlayıram ki, Media Hüquq İnstitutu Azərbaycanda fəaliyyətini dayandırdıqdan sonra heç bir fəaliyyət həyata keçirməyib. Yəni, heç bir donorla... Ali Komissarlığın saytındakı hesabat kimin adına verir? O, 2014-cü ilin hesabatıdır. O vaxtdan təqdim etmişsiniz. 2014-cü ilin media hüququ. Bəli, bəli, ola bilərdi. 2014-cü ilin hesabatı. Yəni, o vaxtdan hesabatlar üçün açıq idi, alternativ hesabatlar üçün açıq idi, mümkündür bu. Mən də ondan əlavə də demək istəyirəm ki, mənim çalışdığım təşkilatına bağlı olmayıb, amma bu vətəndaş, tutalım 15 il vətəndaş cəmiyyəti sahəsində çalışmış təşkilat, şəxslər gedib tutalım, başqa sahədə çalışası deyirlər. Onlar maliyyə olmasa da elə insanlar da var, elə fədakar insanlar da var ki, doğrudan da onlar tutalım media sahəsində media azadlığının durumunu monitoring eləyir və imkanları daxilində bir hesabat hazırlayıb ortaya da qoya bilər. Yəni, vətəndaş cəmiyyəti sahəsində çalışan insanların içində elələri də var. Məsələn, kimsə hansısa hesabat hazırlayıbsa, bunu mütləq onunla bağlamaq ki, bu mütləq haradansa maliyyə alıb, o da doğru deyil. Ola bilər kimsə əlbəttə ki, maliyyə alsın, Sahib bəy dediyi kimi qeyri-legal yoluna. Ancaq bir belə hala görə bütün o fədakarcasına görülmüş işlərin üzərinə kölgə salmağı da mən doğru sayıram. Kölgə salmıram, əksinə mən üzr istəyirəm, bir dənə deyim. Deməli, mən özüm hesabatları BMT-yə pulsuz hazırlayıram və bilirsiniz, Putinlə görüşdə məşhur hüquq müdafiəsi Nina Andreyeva dedi ki, Lyudmila Alekseyeva dedi ki, hələ ki hüquq müdafiəsinin bir laptopu və internetə çıxışı var, o işləyəcək. O nöqtəyi nəzərdən əlbəttə ki, sizin də digərləri də bir vətəndaş fəal kimi fəaliyyət göstərə bilərsiniz. Amma bugün Media Hüquqları İnstitutu və digər təşkilatların fəaliyyətini bərpa etməsi üçün yalnız vergilərə bir bəyannamə, boş bəyannamə göndərmək kifayət ki, açılacaq. Amma indi niyə açmırlar bunun? Əlbəttə, bir səbəblərindən biri də odur ki, yəni legal yolla, belə deyək, maliyyə mənbələrinə çıxış çətindir. Ola bilsin, Media Hüquqları İnstitutu qeyri-legal yolla ölkəyə daşınan pullar var, o prosesdə iştirak eləmir. Məndə məlumat yoxdur, yəni deyirəm. Amma bunu edənlər var, o cümlədən fəaliyyətini donduran təşkilatların içərisində. O cümlədən fərdi aktivist kimi özünün
deyək, vergi o lap elə bizim belə deyək, bank sistemində hesabları açıb və fərdi fəal kimi fəaliyyət göstərən təşkilatlar da var. Əlbəttə biz çox arzu edirik ki, VHT-lər institutlaşsın. Belə deyək, bir fərdlər kimi işləməsin, individual işləməsin. İnstitut kimi formalaşsın. Bəli, və bu problem var və biz bu məsələdə həmfikirik əslində. Xalid bəy, siz şuradan niyə qrant ala bilmirsiniz? Ümumiyyətlə bu barədə layihə vermisinizmi şuraya? Bizim şuraya qrant üçün müraciətimiz olmayıb, xatırladığım qədər ilə, bildiyim qədər ilə, çalışdığım müddətdə şura yaradılandan bu yana onlara müraciət etməmişik. Bu onunla bağlı idi ki, 2008-2010-2012 illər, bu 3-4 il ərzində bizim xarici donorlarla kifayət qədər yaxşı münasibətlərimiz var idi. İri layihələr ala bilirdi. Tutalım, uzun müddətli jurnalist təlimləri, hüquqşünaslar üçün ifadə azadlığı təlimləri, jurnalistlərə hüquq yardımı ilə bağlı. Yəni, davamlı bizim maliyyə mənbəyimiz var idi. Amma bizim şuranın təqdim elədiyi, təklif elədiyi qrantlar isə adətən çox kiçik olurdu. Bəli, və ona müraciət etməməyimiz. Yəni, sizin layihələrinizin böyük olduğuna görə şura ona verə bilmir. Yəni, elə də demək olar. İnstitutu yox. Bir çox bizim təşkilatlar vardı ki, iri həcmli qrantları və uzun müddətli qrantları alırdı. Bu zaman, belə deyək, və öz mövzularını bağlamışdılar bu məsələlərlə. Və bu bir növ, həm də mən onlara çox yaxşı baxırdım ki, onlar belə bir xarici donorlara çıxış olmayan təşkilatlara, məsələn, xüsusən vətənpərvərlik sahəsində, işğalın nəticələrinin aradan qalmaq sahəsində QHT-lərə bir növ yol açmaq istəyirdi. Onların puluna şərik olmurdular, ya 5.000, 10.000 və s. Bu yaxşı idi. Bizdə xeyli təşkilat vardı ki, böyük iri büdcələr vardı. Məsələn, Mirvari Qəhrəman Neftçilərin Nüqlar Müdafiə Cəmiyyəti, o da müraciət eləmirdi. İndi, məsələn, ötən il müraciət elədi, amma bu il o bir iri layihəsini bərpa etdiyinə görə bu il yenidən müraciət eləmədi. Dedi ki, qoy yerli QHT-lər alsın. Yəni, əslində isə indiyə qədər hansısa bir insan hüquqlarını müdafiə etməsi ilə məşğul olan hansısa bir təşkilat müraciət edib cavabsız qalmayıb şuradan. Ola bilər, yəni, eləsi var 5 dəfə müraciət edir, imtina alır və s. Amma ümumiyyətlə götürəndə bu insan hüquqları sahəsində, o cümlədən söz azadlığı sahəsində fəaliyyət göstərən insan hüquqlarını müdafiə edən təşkilatlara bir qayda olaraq imtina olmayıb. Amma yenə də deyirəm, təbii bu kiçik qrantlardır və bir çoxu ona görə etmirdi. Bəziləri etmirdi ona görə ki, hökumət qrantlarını almağı belə hesab edirdi ki, hansısa bir onları hökumətdən asılılıq yaradacaq. Əslində bu belə deyildi. Çünki, məsələn, Azərbaycan şuradan qrant alıb, BMT-ya alternativ hökumətinin hesabatına əks hesabat hazırlayan təşkilat da var. Avropa Məhkəməsində şikayət hazırlayan təşkilat da var. Bu baxımdan QHT-lər 5-10 min manata görə nə heç kim onları asıllığa salmağa cəhd eləməyib indiyə qədər. Nə də özünə hörmət eləyən təşkilat 5-10 min manata görə, laf 100 min manata görə, ya 100 min dollara görə kimdənsə asılı olmamalıdır. O öz missiyasını yerinə yetməlidir. Təşəkkür edir, Sahib bəy. Xalid bəy, siz qeyd edirsiniz ki, qrant almaq üçün heç bir müraciət etməmişsiniz və uzun illər bu sahədə fəaliyyəti olan bir şəxs kimi. Şuranın qrant siyasəti, ümumiyyətlə qrant fəaliyyəti, yaxınlarda da bir neçə, təfəllə məsələn 18-sində də bu barədə bir hesabat verirdi şura növbəti qrant müsabiqəsində görə. Bu siyasətində nə qədər razısınız? Bu düzgün, sizin nəzər üstə düzgün aparırlar, düzgün aparmır və yaxud da hansı təşriflərcə ola bilər olsun? Özünüzün də dediyiniz kimi biz indiyə qədər müraciət etməmişik QHT-lərə dövlət dəstəyi şurasına. Ona görə də mənim onların qrant siyasəti ilə bağlı o qədər də dərin bilgilərim yoxdur. Amma ümumilikdə mənim şəxsi fikrimdir. Ümumilikdə QHT-lərlə bağlı ayrıca bir strukturun fəaliyyət göstərməsini mən şəxsi fikrimcə o qədər də doğru hesab eləmirəm. Tutalım, bizi də Rabitə Nazirliyi ayrı-ayrı layihələri maliyyələşdirir. Onların müxtəlif qurumların belə bu istiqamətdə fəaliyyətləri var. Bunu məncə elə dövlət QHT-lərə dəstək verirsə, bunu elə ayrı-ayrı qurumlar vasitəsilə də edə bilərdi və ayrıca bir qurumun yaradılmasına ehtiyac olmazdı məncə. Siz ümumiyyətlə şuranın yaradılmasına əlavə bir... Yəni, mənim şəxsi fikrim elədir ki, bu, məncə bu dövlət üçün, ümumiyyətlə hökumət üçün əlavə güktür. Bu fikirə nə qədər? Yox, Xalib, mənim fikirəm, hörmətlə yanaşıram. Bir çox ölkələr var ki, orada ayrı-ayrı hökumət
nazirlikləri, məsələn, deyək ki, özləri grant müsabiqəsi elan edirlər, özləri verirlər və s. Amma biz bu şura yaranarkən Şərqi Avropanın xüsusən təcrübəsini öyrəndik və ABŞ-ın ayrı-ayrı ştatlarının təcrübəsi. Macaristan, Xorvatiyada belə fondlar var və bir çox ölkələrdə belə fondlar var, mərkəzləşdirilmiş şəkildə qeyri-hökumət təşkilatlarına subsidiyalar verirlər. Yəni, bunun indi xalq vədə olmasa daha yaxşı, əlbəttə yaxşı bir mexanizm olardı ki, Azərbaycanın məsələn, dövlət orqanları və yaxud komersiya qurumları özlərinin qrant büdcələri olardı. İndi bizim 9 dövlət orqanına icazə verilib ki, qrantlar verilsin, dövlət orqanı. Bunların içində nazirliklərdir əsasən. Onlar amma qrantları verərkən, belə deyək, parakəndəlik olmasın deyə şuri ilə razılaşdırmalıdırlar. Əslində, bu şura koordinasiya orqanına çevrilir. Biz heç kimin qrant müsabiqəsinə müdaxilə etmirik bu nazirliklər. Amma sadəcə, tutaq ki, Lənkəranda eyni bir təşkilat, 5 təşkilat bir eyni layihənin yerinə yetirir, amma tutaq ki, məsələn, başqa bir rayonda yetmir. Ona görə belə bir koordinasiya ehtiyacı var. Mən hesab edirəm ki, şuranın mövcudluğu, bu indiki son məhdudiyyətləri bəziləri çalışır ki, calasınlar ki, bu şura yarandı, bu məqsədli yaranmışdı, bu məhdudiyyətlər onun arxasından gəlməlidir. Qətiyyən elə deyil. Şuranın mövcudluğu xarici donorların buradakı fəaliyyətinə qətiyyən aidiyyəti yoxdur. Bu, sadəcə dövlətin qeyri-hökumət təşkilatlarına dəstəkdir. Özə bizim, bilirsiniz, indi xarici qrant proqramlarımız da var. Biz başqa ölkələrdə də təşkilatlara bir neçə istiqamətdə demokratiya, insan hüquqları, İslamofobiya və ksenofobiya, Azərbaycançılığın təşviqi və s. mövzular üzrə qrantlar verirdik. İndi vəsait bu hazırda büdcəmizdə yoxdur. Yəni, bunun yaranmasını Xalq bəydən fərqli olaraq mən istəyirəm, çox əhəmiyyətli idi. İndi isə hansısa bir dövr gələ bilər, ola bilsin ki, artıq Azərbaycanda bu qrant verilməsi dövlət orqanları səviyyəsində o qədər institutlaşar ki, məsələn, heç bu qrantları qoyaq qırağa, biz sosial sifarişlər haqqında qanunlu milli məclisdə qalıb keçirdə bilmirik. Deyirik ki, sosial sifarişlər şəklində əslində nazirliklər özlərinin yükünün xeyli hissəsini plan bu idi. Atmalıydı QHT-lərin üstünə, amma atmaq istəmirlər. Heç biri, məsələn, bizim çox hörmət elədiyimiz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi xeyli yükünü planlaşdırırdı QHT-lərin üzərinə atsın və onlara sifarişlər əsasında həm vətəndaş cəmiyyəti inkişaf edir, həm ucuz başa gəlir, həm keyfiyyət yuxarı olur. Təəssüf ki, nazirliklər bu səlahiyyətlərindən o qədər də imtina eləmək fikrində deyil. Xalil bəy, növbəti sual belə olsun. Sahib bəy də özü etiraf etdi ki, 2013-cü ildə təkcə 43 milyon manat təqribən o da dollarından yüksək bir rəqəm eləyirdi. Çünki onda devalvasiya olmamışdı, 78-dən hesablanırdı dollar. QHT-lərə pul ayrılıb dövlət büdcəsindən və yəqin ki, ondan əvvəlki illər dövlətin vəziyyəti daha yaxşı idi, hökumətdə daha pul gəlirdi və daha çox ayrılmaq ehtimalı, yəni ehtimal əsasında deyirəm, daha çox pul ayrılmış olardı. Bax, bu bir il üçün 43 milyon QHT-lər sektoruna ayrılır və nəticə gözə görünmür. Və eyni zamanda sahib bəyin etiraf etdiyi kimi QHT-lər institutlara çevrilə bilmir. Nə baş verir? Bilirsiniz, məbləğə biz ümumi baxdıqda o məbləğ bizə böyük görünə bilər. Amma tutalım... Amma hər hal Azərbaycan kimi kifayət qədər, Azərbaycan kimi dövlətin kifayət qədər məbləğdir. Məsələn, nəzərə alaq ki, əmək hüquqlarını müdafiə liqasına tutalım 10 min manat qrant verilir. O 10 min manatla hansı iri bir iş görə bilər axı. Yəni, o maliyyə 43 milyon özü böyük görünür. Amma o parçalananda, layihələrə veriləndə o çox kiçik məbləğdir. Bir iri təşkilat, tutalım 5 nəfər, iri demirəm, 5 nəfərdən ibarət bir təşkilat bir il ərzində, yaxud 6 ay ərzində 10 min manatı hansı işi görə bilir? Xalil bəy, belə aparaq da, əgər 43 milyonu 10 min manatdan bölsək, təqribən böyük bir 100, 200, 500, 1000 dənə təqribən təşkilat edir ki, ortada elə bir təşkilat görünmür ki, görünmür axı? Yox, indi o maliyyə vəsaitini alan təşkilatların fəaliyyətini də heçə saymaq məncə lazım deyil. Mən dəfələrlə rast gəlir ki, QHT şurasından qrant alan təşkilatların rayonlarda təlimləri olsun, müxtəlif başqa layihələrin icrası olsun, bu olub. Əlbəttə ki, məncə o pulların, o qrant vəsaitlərinin effektivliyini müzakirə eləmək olar.
Amma məncə onun nə dərəcədə effektiv olub olmaması ilə bağlı şura özü bunu ortaya qoymalıdır. Heç biz də o fikirdə deyirik ki, bizim bütün layihələr effektivdir və nəzərə alırıq ki, bizdə xeyli təşkilatlar var. Ümumiyyətlə, dövlət qrantları olmayana qədər heç bir yardım ala bilmirlər. Xarici qrant, məsələn, bizdə fondlar vardı sonrası onu. Məsələn, bunlara çıxış təcrübəsi yox idi. İndi biz çalışırıq bunların təcrübəsini artıraq və innovativ layihələr yerinə yetirsinlər və s. Heç hər zaman alınmır. Mən o ki, qaldı effektdə, məsələn, indi təxminən bir 7-8 sığınacaq var, yardım mərkəzi, yardım, məişət zorakılığı, insan alveri, bu, DHT-lər. Hamısının vəsaitin az, təbii mən deyirəm. Məsələn, daxil təmas təşkilatı var Gəncədə. Orada bütün regionun, o məişət zorakılığının qurbanı olan qadınlar, hökumət də ora göndərir. Onların sığınacağı var. Onu saxlamaq üçün yeganə mənbə, məsələn, tutaq ki, şura onlara 13 min deyəsən, ya 12 min pul ayırıb. Onun hesabınadır, ya da indi kimlərsə iyanə verirlərsə, ya özləri sadəcə QHT-lər var ki, fədakarlıq göstərilir. Məsələn, Şəkidə bir uşaqlar üçün sığınacaq var. Bizdə UAFA təşkilatı var, o rehabilitasiya mərkəzi yaratmışdı. O qədər uşaqlarla bağlı problem var ki, məsələn, serebral paraliz uşaqlardır, Down sindromlu uşaqlardır, autizm xəstəliyi olan bunların taleyi buraxılıb başlı-başına. Məsələn, biz Xorvatiyada praktikada olmuşuq. Bunu QHT-lər o qədər gözəl təşkil edib ki, meriya, nə bilim, hökumət, hamısı pul ayırır, ancaq QHT-lər təşkil edir. O qədər böyük effekti var. Bizdə isə bunlar başlı-başına. Az çox QHT-lər var, indi bunlar bizdə görünməyə bilər. Əsas mövzu, sual onlara var, niyə biz QHT-lərin üstə çevrilə bilmir, elə sadəcə... O bir başqa problemdir. Əvvəla bizdə bu bizim çatışmamazlığımız ondan ibarət oldu ki, QHT-lər bizdə bir var, indi QHT-lər müxtəlif adlar qoyurlar, deyirlər QONGA, Hökumət Pərəst Təşkilatlar və s. Bir də var MYNGO-da, mənim təşkilatım, belə deyək. Bizdə hamımız, elə qanunverici də elə bir şərait yaradır ki, təsisçilik institutu əslində QHT olmamalıdır ki, məsələn, Sahib Məmmədov filan təşkilatın təsisçisidir. Mən indi bu təşkilatda mən seçməsələr də belə, mən təsisçi qalıram orada. Bu götürülməlidir əslində o 11-ci Avropa Konvensiyasının 11-ci maddəsinə görə üzvlər arasında bərabərlik prinsipi olmalıdır. Bizim qanunvericilik o bərabərliyi pozur. Biz QHT, belə deyək də, başlamışıq, belə deyək, irsən keçməyə. Nəm, ata işə gedir, QHT-sini verir oğluna. Nə bilim mən, vəfat eləyir, keçir xanımına və s. və s. Bu institutlaşmamağın problemin biz qanunvericilikdə də axtarmalıyıq, özümüzdə də axtarmalıyıq. Biz şura olaraq cəhd elədik ki, QHT-lərin özünü idarə etmə sistemlərini təkmilləşdirək. Məsələn, Xorvatiya praktikasını gətirək Azərbaycana və s. Birgə xartiya imzalayaq, üzvlərimiz qarşısında daxili şəffaflıq məsələsini artıraq və s. Bunlar heç biri alınmadı. Açıq deyək, mən o fikirlə razım, biz institutlaşmış QHT-lər yox dərəcəsindədir. Var, bəlkə də 5-in onu saymaq olar, amma məsələn, deyəsiniz ki, bizim mən təmsil etdiyim təşkilat institutlaşıbmı? Məsələn, bu günlərim mən çıxım gedim oradan, onu kimsə idarə edib, bu heç olmasa bu səviyyədə saxlaya biləcəyim, əmin deyiləm. Ona görə mən razıyam o ki, institutlaşma məsələ. Mən bir şey əlavə eləmək istəyirəm bundan bağlı. Elə media institutu, bax, görürsünüz indi, bir Rəşid bəy bir dənə bəyannama verdi, bağladı təşkilat. Niyə? Bəlkə üzvlərlə razılaşdırmışdır siz onu? Yəni, demək olar ki, o dövrdə fəaliyyət imkanı tamamilə daralmışdı, mümkün deyildi. Ona görə biz birlikdə o qərarı verdik. Və sadəcə onu demək istəyirəm. Məsələn, bizim təşkilat, mənim çalışdığım təşkilat 2000 öncə dediyim ki, birinci ildə yaranmışdı. Və təxminən 10 il ərzində Azərbaycanda ifadə azadlığının hüquqi müdafiəsi ilə bağlı hər hansı problem olanda istənilən şəxsə bizim təşkilatı göstərirdilər ki, siz ora müraciət edə bilərsiniz, onlar sizə yardım göstərəcəklər. Demək istəyirəm ki, bu nümunələr çox idi. Eyni tutalım, əmək hüquqları ilə bağlı problemi olanda məncə yönləndirirdilər, tutalım, Sahib Müəllim Gen təşkilatını. Yəni, bu institutlaşma var idi. 2012-2013-cü ilə qədər oturuşmuş, öz sahəsinin liderinə çevrilmiş xeyli təşkilatlarımız var idi və bu 2013-cü ildən sonraki proseslərdə tamamilə, mən hesab edirəm ki, dağıldı və ortadan qalxdı. Bu səbəb nə idi? Burada hökumətin müdaxiləsi baş verdi, yoxsa? Əsas səbəb burada hökumətin qanunvericiliyə elədiyi dəyişiklikləri idi. Şəxsən, mənim fikrimcə bu idi ki, hökumətdə qərar verənlərə QHT sahəsindəki siyasəti həyata keçirənlərin
doğru yol göstərməməsi nəticəsində bu problem gəldi, yarandı. Qanunvericiliyə demək olar ki, QHT-lərin fəaliyyətini tamamilə iflic edən, tamamilə bütün imkanları aradan qaldıran dəyişikliklər edildi. Mən səbəbi onda görürüm. Qanunvericiliyə mürtəcə dəyişikliklər. Razısınız bu fikrinə? Yox, qanunvericilik təbii ki, xüsusən qrant vəsaitlərinə çıxışın məhdudlaşdırılması, onun səbəblərindən də biz danışdıq. Amma bunu qoyuruq kənara. Məhdudlaşdırılması, əlbəttə QHT-lərin fəaliyyətinə təbii. Bizdə indi siz bir neçə nümunə. Bizdə icmalarla işləyən iri təşkilatlar vardı. İllik büdcəsi 1,5 milyon keçirdi, 2 milyon. Məsələn, regionda Aran təşkilatı vardı. Burada İsrail müəllimin o ümid sosial dayaq mərkəzi vardı. Gəncədə agrobiznes təşkilatı vardı. Bunlar sosial sahədə, heç insan hüquqlarını qoruyur. Büdcəsi 20 milyonu keçən büdcəsi olan təşkilatlar vardı. Mən bunları də bilirəm. Yəni bu sahədən mən oturuşmuş təşkilatlar, mən institutlaşmış, ona görə deyirəm ki, burada artıq QHT-də belə deyək, nəsil dəyişikliyi baş verir, amma o təşkilat olaraq qalır yerində və fəaliyyətini göstərir. Bunu mən deyirdim. Digər məsələdə sizlə razıyam. Əlbəttə qanunvericilik məhdudlaşdırdı. Biz hesab edirdik ki, problem var. Və problemi artıq hökumət də görürdü, hətta beynəlxalq institutlar da Azərbaycana artıq bunu irad kimi bildirirdi, Avropadan siqnallar gəlirdi ki, sizdə nə baş verir. Hamı da görürdü, biz uzun müddət görürdük. Mən 2000-ci ilin əvvəllərindən bu prosesi görürdüm, bu atqat siyasətini və pulların buradan yuyulub çıxarılması məsələlərini görürdüm. Amma bunun həll edəndə mən razıyam ki, burada elə bilin ki, xirurg skalpellə işləməli idi, amma elə bilin ki, o baltanı götürdülər və dibindən belə kəsməyə cəhd oldu. Mən demirəm kəsildi, hələ də biz gec deyil. Biz indi mən çox sevinirəm ki, hökumət belə deyək, bu status quo-nun bərpası istiqamətdə QHT təşəbbüslərinə belə deyək, yəni meyil göstərir və onları qəbul edir. Biz istəyirik çox birdən-birə hamısını, məsələn, biz deyirik status quo bərpa olunsun, nəm qaydaq 12-ci il vəziyyətinə. Amma hökumət hələlik bu qədər radikal, belə deyək, mövqeydə deyil. Onlar yavaş-yavaş gəlir. Məsələn, indi yəqin bu mövzuda, sizin ayrı mövzusu olacaq, ona görə müdaxilə edirəm. Açıq, belə deyək, vahid pəncərə sistemi. Mən demirəm, o bütün problemləri həll edəcəm, amma məsələn, bu problemlərin həll istiqamətində bir mühüm addım. Ümid edirik ki, getməliyik. Biz getməliyik buna. Biz bundan hökumətlə dialoq aparmalıyıq. Ən pisi odur ki, Azərbaycanda bir qrup qeyri-hökumət təşkilatı əmələ gəlib. Bunlar absolut hökumətli inkar mövqeyi tutub. Və bu çox səhv siyasətdir. Hökumət, məsələn, deyirsən ki, platforma yaranıb, gəlin oturan, deyirlər, yox, imitasiyada. Axı, yaxşı, orada tutaq ki, imitasiyada var. Amma sən, məsələn, bu yaxınlarda, məsələn, o vətəndaş cəmiyyəti, hökumət dialoqu yarandı. Və yaxud IITI çərçivəsində bir dialoq başlandı. Şuranın Hüquq və Maliyyə Monitoring Komissiyası çərçivəsində təkliflər, biz oturub təkliflər hazırlayıq. Baxın, bu günlərdə xeyli qeyri-hökumət təşkilatının qeydiyyatdan keçdilər. Məsələn, mən bilən 20-yə yaxın qeyri-hökumət təşkilatı idi, hansı ki, illərlə deyək ki, hüquqi statusu ala bilmirdilər. Onu deyək ki, bizdə ictimai birlik olmaq üçün hələ ki, bizim pozitiv qanunumuzun pozitiv cəhəti odur ki, bir çox ölkələrdən fərqli olaraq. Bizdə ictimai birlik yaratmaq üçün hökumətdən icazə almaq lazım deyil. Yalnız hüquqi şəxs statusu alanda gedib hökumətdən, qeydiyyatdan keçməlisiniz. İctimai birlik kimi, məsələn, indi sizin təşkilat fəaliyyətini dondurub hüquqi şəxs statusu. Amma ictimai təşkilat kimi siz hesabat da hazırlaya bilərsiniz, göndərə də bilərsiniz, heç kimsə heç nə də deyə bilməz. O baxımdan bir hələ pozitiv cəhət var, hələ bizdə gec deyil, amma biz də hesab edirik ki, biz əlbəttə Azərbaycanla bağlı planları olan çoxlu belə xoşa gəlməz fondlar da var. Təşkilatlar da var. Amma biz, məsələn, Avropa İttifaqıdır, Avropa Şurasıdır, BMT fondlarıdır. Məsələn, BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycan hökumətinin 96-cı il müqaviləsi var. Orada göstərilir ki, qrantlar asanlaşdırılmış yolu ilə təqdim etməlidir. Bu, beynəlxalq sənət qüvvəsindədir. Amma onlar da indi bugün qrantı verə bilmir. Bu məsələlər yavaş-yavaş aradan qalxmalıdır və mən deyirəm ki, qalxacaq. Xalq bəy, Sahib bəy dəfələrlə sizə ittiham edir ki, ittiham eləmirəm, xarici donorlar tərəfindən siz
ölçə çeşitli pullar gətirmişsiniz. Siz deyəndə yox. Yəni böyük təşkilatlar da, yəni bəzi. Yox, mən konkret ad çəkmirəm. Xüsusən media hüquqları üzr istəyirəm. Çünki siz görürəm bizi mübahisə eləndirmə. Mən media hüquqları institutu barədə hər hansı bir informasiya malik olsaydım dərhal burada səsləndirəm. Media hüquqları institutu da fəaliyyətini dayandırır və əsaslandırır ki, biz donor oradan grantlar alırdı, onlar dayandırıldı və hökumət də onu ona görə dayandırıb. Siz də deyirsiniz ki, ona görə dayandırılıb ki, oradan çeşitli pullar gəlir. Yox, Azərbaycana bu gün gəlir. Təxminən bu həcmi 30 milyona yaxındır. Azərbaycana ya gəlir, ya Azərbaycan adı ilə Avropada sərf olunur. Yəni, məsələn, deyək ki, hansısa televiziyanın saxlanması, internet televiziyasının, hansısa təxminlər... Xalq bəy, bu suala cavab versin. Buyurun. Bizim təşkilatın fəaliyyəti ilə bağlı bilavasitə soruşduğunuz üçün deyim ki, yəni bizim fəaliyyətimiz daim ortada olub və bizim təşkilatın fəaliyyətini ümumiyyətlə xaricdən gələn çeşitli pulların şəxsdə bunu aydınlıqla görə bilər. Amma xaricdən Azərbaycana çirkli pulların gəlməsi ilə bağlı mənim o barədə tutalım demək olar ki, heç bir informasiyam yoxdur. Yalnız Sahib bəyin dediyi yaxud ayrı-ayrı media qurumlarında yəni bu informasiyanı təsdiqləyirsiniz yoxsa? Yox, mən o informasiyanı təsdiqləmirəm. Məni mütləq GHT-lərə qarşı amma təsdiq edəmirsiniz də? GHT-lərə qarşı hücum başlayan vaxtda xeyli bu söhbətlər var idi. Çirkli pulları yollar, bu kontekstdə müzakirələr gedirdi. Və o dövrdə bizim bir neçə hüquq müdafiəçimiz həbs olundu. Sizin şəxsən təşkilatdan olub? Yox, bizdən olmayıb. Məsələn, Rəsul Cəfərov hüquq müdafiəçisi həbs olunmuşdu. Onunla bağlı da o sözlər var idi ki, bu çirkli pul yuyulması məsələsində tutalım, onun adı da hallanırdı. Amma Avropa Məhkəməsi artıq onun işi ilə bağlı qərar çıxarıb və ona qarşı bütün ittihamların onun həbsinin tamamilə qanunsuz olduğunu öz qərarında göstərib və Azərbaycan hökumətinin üzərinə vəzifə qoyub ki, ona təzminat ödəsin. Yəni, bu deyilənlərin qarşılığında yalnız mən o qərarı göstərmək istərdim. Başqa, bilirsiniz mi, kimsə çirkli pul yuyursa, bunu bütövlükdə GHT-lərə hücumun səbəbi olmamalıdır. Konkret bir fərq, çirkli pulu yumaq cinayətdir. Və bu cinayəti törədən şəxs varsa, onu məhkəmə qarşısına çıxarıb mühakimə eləmək lazımdır. Amma bizdə bu cür gündəm yaratmaqla bütövlükdə GHT-ləri həm gözdən salınır, həm də o sizin dediyiniz oturuşmuş, institutlaşmış qurumların rəhbərləri nüfuzdan salınır. Yəni, bir aydınlıq gətirək. Əvvəla, mən bütün verilən GHT-lərə pulları çirkli saymıram. Məsələn, indi bizim diplomatik korpus. Bizim diplomatik korpus, məsələn, 90-cı illərdə biz özümüz də bir neçə dəfə, məsələn, Amerika səfirinə nəqd alırdıq pulu. Gelib qol çəkildik, götürürdük, belə deyək. Amma sonra 2006-cı ildə biz onlardan götürmədik. Dedik ya banka hesabına, onlar da bizdən küsdülər, ondan sonra bizim heç əlaqəmiz yoxdur. Amma sonradan, məsələn, Amerika səfiri yalnız hesaba verirdi pulu. Və digər səfirlər, Böyük Britaniya səfirliyi və s. hamısı banka hesabları ilə əməliyyatlar aparırlar. İndi diplomatik korpus yenidən keçib bu nəqd pulu ödəm. Bunu çirli pul adlandıra bilməlik. Sadəcə QHT ilə, sadəcə vergidən yayınan və uçota alınmayan qrantlar belə deyək, adım qoyaq bunu. Belə hallar olur da, yəni sizin... Yox, elə hallar, mən deyirəm ki, mən 2014-cü... Yox, indi təzədən nəqd şəkildə hər hansı diplomatik korpusun... Düzü şəxsən... Bizim bununla bağlı heç bir fəaliyyətimiz olmuyor. Özür istəyirəm, bu yaxınlarda bir təxminən 30 nəfəri bizim səfirlərdən biri Avropanın bir ölkəsinə ezam eləmişdi. Yəni, bu səfər qrantıdır da, belə deyək, misal deyilir da. Yəni, burada gizli bir şey yoxdur. Bizdə media orqanları var, konkret fəaliyyət göstərirlər. Amma girib səhifələrinə baxasınız, görəsiniz ki, onlarda əvvəllər logo qoyulurdu, məsələn, NED-in logosu, USAID-in logosu, indi yoxdur. Reklamlar qoyulur mu? İndi yoxdur, indi deməli bu üçüncü ölkələr vasitəsilə maliyyələşmə. Azərbaycan özü uzun müddət Özbəkistan, məsələn, tutaq ki, vəkillərin gətirib burada təlim keçirdilər, məsələn, mən də ABA, mən də təlim keçmişəm Özbək vəkillərinə. Söhbət ondan getmir. Məsələn, indi Azərbaycan vəkillərini, Azərbaycan hüquq müdafiəsini aparırlar Avropada, təlimatlandırırlar, təlimlər keçirlər. İndi burada ortada Azərbaycana kimsə pul almadı, amma bu Azərbaycana yönələn qrantdır. Yəni, demək istəyirəm ki, bu gizlədiləsi bir şey yoxdur Azərbaycana və yaxud da, məsələn, Gürcüstanda və baxıb üçüncü ölkələrdə hesablar açılıb, məsələn, gedirlər orada o pulu çıxardanda, heç onda çirkli pul saymaq olmaz. Çünki 20% vergi ödəyirlər Gürcüstan büdcəsinə, götürürlər, daşıyırlar Azərbaycana. Azərbaycana gətirəndə artıq onu vergidən yayındırırlar. Təbii, heç mexanizmi də yoxdur. Əgər sabah mexanizm olsaydı, bəlkə də o insanlar burada da vergini ödəyərdilər.
Yəni onları mən qınamıram. Bu şərait belə gətirib. Sadəcə məsələn bizim kimi təşkilatlar indi sizin dediyinizdən belə başa düşdüm ki, həm də siz bu qanunsuz əmələ getmirsiniz, risk eləmirsiniz. Məsələn biz heç vaxt getmərik. Biz QHT sektorundan gedərik. Xalbə, mən bir şey əlavə eləmək istəyirəm ki, burada da yenə də burada səbəbkar mən hesab eləyirəm ki, hökumətdir. Çünki bilirsiniz grant xarici donora 2013-cü ilə qədər bir Azərbaycana gələn bütün vəsaitlərə hökumət tam rahatlıqla nəzarət edə bilirdi. Monitoring eləyə bilirdi. Çox gözəl imkanları var idi və bu imkanları faktik olaraq hökumətin qəbul etdiyi, qanunları etdiyi dəyişikliklər o imkanı aradan qaldırıb və sahib bəyin dediyi o şəraiti də yaradan budur ola bilsin. Tam yox. Məsələn mən təşkilat adı çəkməyəcəm amma çəkə bilərəm burada gedim. Bir təşkilat məsələn 9 layihə almışdı. Ondan yalnız ikisini Ədliyyə Nazirliyində qeydiyyata təqdim etmişdi. Çoxlu təşkilatlar vardı ki, sadəcə təqdim etmirdilər. Və bunda belə deyək bir çoxu daxili auditor belə deyək cəmiyyətdən gizlədirdilər. Hökumətdən yox, onsa hökumətdən banka hesabı yolu ilə gedirdilər. Yəni deyək ki, hamısına nəzarət edirdi, yox. Amma belə deyək ki, əsasən, çünki illik dərc olunurdu ki, nə qədər, neçə təşkilat, yadınıza gəlir, cədvəllər verildi, hansı təşkilat, nə qədər, nə vaxt tarif. Yox, ola bilsin, Ədliyyə Nazirliyi bilavasitə özü hamısına nəzarət eləmirdi, amma hökumət istəsə hamısını görürdü. Hə, yəni, banka hesabı, ən azı bankdan keçənlərin hamısını görürdü bəli. Sonuncu sual mən istəyirəm, vaxtımız azalır və verilişin sonuna yaxınlaşırıq. Bu, Gürcistan üzərindən Azərbaycana, QHT-lərin Gürcistan üzərindən fəaliyyətinə bir qısa aydınlığı gətirərdiniz. Bu, yəni son, belə deyək də, xarici donorların, qrantların kəsiləndən sonra QHT-lərin böyük əksəriyyəti, əsas insan hüquqlarına bağlı olan QHT-lərin böyük əksəriyyəti Gürcistan üzərindən belə məlumatlar var ki, bəzi oradan, yəni qrantları oradan gətirirlər. Bu haqda... Mən yenə deyirəm, onunla bağlı mənim... Xüsusi bir informasiyam yoxdur. Burada sahib bəyin dedikləri, eləcə də sizin dediklərinizdən başqa. Amma bu tarixən belə olub ki, bizdə daim ölkədə hər hansı bir fəaliyyət mühiti məhdudlaşan zaman bizim insanlar Gürcistana gediblər. Orada ola bilsin ki, iş şəraiti daha rahatdır. Orada fəaliyyət göstərmək üçün daha yaxşı imkanlar var. Ona görə insanlar ora axışırlar. Və bunun da səbəbi, yenə deyirəm, hökumət ölkənin içində elə şərait yaratmalıdır ki, o hüquq müdafiəçiləri, o bacarıqlı insanlar, o kəsim ölkədən getməsin, qalıb burada fəaliyyət göstərsin. Bu fikirlə nə qədər arasınız? Həqiqətən hökumət Azərbaycan? Yox, mən necə bilirəm ki, hökumət o status quo-nu bərpa etməlidir və o təşkilatlar ki, gizli yoldan alacaqlar, onlara qarşı sərt tədbirlər olmalıdır, kimin təzyiqinə baxmayaraq. O təşkilata ki, Azərbaycanda şərait var, və öz burada banka hesabını alır. Necə ki, Media Hüquqları İnstitutu, tənqidi də yanaşmaq olar və s. Amma hesabatlı təşkilatlardan biridir, qeyri-hökumət təşkilatlarından biridir. İllik Maliyyə Nazirliyinə hesabat verirdi, illik öz hesabatını açıqlayırdı, saytına yerləşdirdi və s. Mən isə biləyəm ki, bəli, hökumət şərait yaratmalıdır və bundan sonra gizli maliyyələşmənin qabağını almaq üçün daha sərt tədbirlər görülməlidir. Bizdə onu təəssüf ki, uzun müddət görmədilər, birdən isə daha sərt tədbirlər görülməlidir. O ki, qaldı Gürcistan və yaxud və s. Yəni, deyirəm, bu dünya maliyyələşmə sistemində üçüncü ölkələr vasitəsində maliyyələşmə birinci gün deyil. Belarus 2000-ci ildən bu sistemə keçib. Tutaq ki, Belarusda üçüncü ölkələr vasitəsində maliyyələşmə sistemi. Yəni, Mərkəzi Asiya ölkələri üzrə bu çoxdan tətbiq olunur. Hətta qastarbayterlər vasitəsində pul ötürmə mexanizmləri var. Yəni, bunun yolları çoxdur və biz onu nə qədər desək sadalaya bilərik. Həlbəttə, mən hesab edirəm ki, ilk növbədə ölkədə bu daxili nəzarəti gücləndirmək şərti ilə xarici donorlardan vəsaitlərin legal alınması üçün şərait yumuşalmalıdır. Və bundan sonra artıq başqa cür yolla alanlara münasibətdə bu sərtləşdirməlidir. İndi onu kim müdafiə eləyəcək, arxasında kim duracaq, ona baxmamalıdır hökumət. Mən tam şəraiti yaratmışam, sən zəhmət çək, al buradan legal pulları xərclə, vergi varsa vergini ödə, başqa. Yəni, mən bunu tərəfdarıyım. Bu baxımdan biz elə sizlə həm fikirik təxminən. Hər iki qonağımı da təşəkkür edirik. Çox sağ olun, gəldiniz və bizimlə müzakirəyə qarışdınız. Bizim vaxtımız burada sona çatdı. Mən qonaqları bir daha təqdim etmək istəyirəm. Vətəndaşların Əmək Hüquqlarının Müdafiə Liqasının sədri və QHT-lərin Dəstək Şurasının Hüquq və Monitorinq Komissiyasının üzvü Sahib Məmmədov və fəaliyyətini dayandırmış media hüquq institutunun koordinatoru Xalil Ağaliyev. Təşəkkür edirik.